18. əsrin əvvəllərində üç dövlət arasında parça-parça edilmiş, döyüş meydanına çevrilmiş Azərbaycan torpaqlarında yaşayan əhali Rusiya işğalına qarşı çıxışlara başlayır. Lakin Rusiya hökuməti bu çıxışları amansızlıqla yatırmağa nail olur. 1726-cı ildə Zəngəzurda Osmanlılar əleyhinə güclü üsyan başlayır. Qafanda sultanın vergi toplayanlarının idarəsini ələ keçirən üsyançılar, Səfəvilər dövründən qalmış vergi siyahılarını yandırırlar. Osmanlılar üsyançıları ciddi cəzalandırırlar. 1727-1728-ci illərdə əhalinin yeni siyahıya alınması keçirilir və vergi toplanması işi Osmanlı qaydasında aparılmağa başlanır. Bunun nəticəsində Şirvanda vergilərin məbləği xeyli artır. Nəticədə hakim dairələrlə xalqın arasında ciddi toqquşmalar baş verir. Osmanlı hakimiyyətinə qarşı hərəkat 1729-cu ildə Qarabağda da şiddətlənir. Eyni vaxtda Şamaxı, Təbriz, Xaçqala, Marağa, Hərmrud, Ərdəbil və Xalxal bölgələrində də üsyanlar başlayır. 1731-ci ilə dək davam edən bu üsyanlar çətinliklə yatırılır. 18-ci əsrin 30-cu illərinin əvvəllərində Səfəvi İmperatorluğunun bir dövlət kimi varlığı üçün təhlükə yaranır. Şah II. Təhmasib və yerli feodallar dövlətin taliyi haqqında düşünməli olurlar. İşğala qarşı mübarizədə daxili qüvvələri birləşdirmək, xalqın mübarizə ruhunu özünə qaytarmaq yolunda ciddi addımlar atılmağa başlayır. Bu məsul və şərəfli vəzifəni Əfşar tayfasından olan Nadir xan öz üzərinə götürür. Nadir xanın igidliyindən xəbər tutan II. Təhmasib onu ordunun baş komandanı təyin edir. Nadir xan ilk həmləsində Əfqanları ölkədən qovur. İsfahanı azad edərək Şah II. Təhmasibin mərkəzdə oturmasını təmin edir. Bu qələbə onun nüfuzunu bir qədər də artırır. 1730-cu ildən itibarən Osmanlı dövlətinə qarşı müharibə başlayır. Nadirin təkidi ilə II. Təhmasib Osmanlılardan işğal etdikləri ərazilərin geri qaytarılmasını tələb edir. Osmanlı dövlətinin rədd cavabı iki dövlət arasında müharibənin başlanmasına səbəb olur. Nadir xan Osmanlı qoşunu üzərində ilk böyük qələbəni Marağada əldə edir. 1730-cu ilin sentyabrında Ərdəbil, daha sonra Təbriz azad edilir. 1730-cu ilin payızında İrəvana doğru hərəkətə başlayan Nadir xan, Xorasanda üsyan başladığına görə geri qayıtmağa məcbur olur. Nadirin artan nüfuzundan qorxuya düşən II. Təhmasib bu vəziyyətdən istifadə etmək, öz nüfuzunu yüksəltmək qərarına gəlir. Nadirin qayıtmasını gözləməyən şah 1731-ci ildə Naxçıvanı və İrəvanı Osmanlılardan geri almaq məqsədi ilə hərbi əməliyyatlara başlayır. Onun qoşunu üç mədin yaxınlığında qələbə çalsa da, İrəvan səmtində ağır məğlubiyyətə düşər. Bu məğlubiyyətdən istifadə edən Osmanlı komandanlığı bitirilmiş əraziləri geri qaytarmaq qərarına gəlir. 1731-ci ilin aprelində Surxay xan da Şirvandan Təbriz tərəfə hərəkət edir və Gəncədən göndərilən Osmanlı qoşunları ilə birləşir. Osmanlı qoşunu əvvəlcə Urmiyanı, sonra isə Təbrizi və Ərdəbili tutur. Həmədan yaxınlığındakı qələbə ilə Osmanlı qoşunu üçün İsfahana gedən yol açılmış olur. Lakin ölkənin paytaxtını ələ keçirməyə kifayət qədər qüvvənin olmaması Osmanlıların tutduqları ərazilərlə kifayətlənməsinə səbəb olur. 1732-ci il yanvarın 16-sında Kirmanşahda Səfəvilərlə Osmanlılar arasında sülh müqaviləsi imzalanır. Müqavilənin şərtlərinə görə İrəvan, Gəncə, Şamaxı və Şirvan bölgələri Osmanlılara verilir. Osmanlı dövləti Həmədan, Kirmanşah, Ərdəbil və Təbrizi Səfəvilərə qaytarmağa razılaşır. Araz çayı hər iki dövlət arasında sərhəd olur. Lakin Nadir xan bu müqaviləyə qarşı çıxaraq onu tanımadığını bildirir. Cənubi Qafqazda Rusiyanın vəziyyətinin ağırlaşmasından istifadə edən Nadir xan cəsarətlə Xəzəryanı bölgələrdəki Rus qoşunlarının komandanlığından bu əraziləri tərk etməyi tələb edir. Bu zaman Rusiyanın bu bölgələri tərk etməsi üçün aşağıdakı amillər də mövcud idi. Artıq 1. Pyotr öldüyündən
Rusya'da bu əraziləri əlində saxlayacaq ikinci bir şəxs yox idi. Buradakı qoşunu saxlamaq da çoxlu xərç tələb edirdi. Səfəvilərin mərkəzi hakimiyyətinin güclənməsi Osmanlıların Xəzəryanı bölgələrə buraxılmayacağına zəmin yaratmışdı. Bütün bu amilləri nəzərə alan Rusiya dövləti 1732-ci il yanvarın 21-də Rəş şəhərində Səfəvilərlə müqavilə imzalayır. Müqavilənin şərtinə əsasən Kürdən cənubda yerləşən Xəzəryanı bölgələr Səfəvi dövlətinə qaytarılırdı. Səfəvi dövləti isə Osmanlıları bu yerlərə buraxmayacağını öhdəsinə götürürdü. Səfəvi dövləti ərazisində Rus tacirləri üçün güzəşlər müəyyənləşdirilirdi. Bu müqavilə əsasında işğal olunmuş torpaqlarımızın bir hissəsinə azad etmək mümkün olur. Xorasandan qayıdan Nadir xan 1732-ci ilin avqustunda tərəfdarları olan feodal əyanların köməyi ilə Şah II. Təhmasibi taxtdan salır. Onun oğlu Abbas Mirzəni 3. Abbas adı ilə Şah, özünü isə onun qəyyumu elan edir. Bu vaxtdan etibarən Əfşar tayfasından olan Nadir xan Səfəvi dövlətinin faktiki hakimi olur. Nadir xan ilk olaraq Osmanlı komandanlığı ilə 2. Təhmasib arasında bağlanmış müqaviləni ləğv edir. O, Osmanlı dövlətindən 1723-cü ildən bəri işğal etdiyi torpaqları Səfəvilərə qaytarmağı tələb edir. Osmanlıların rədd cavabı yenidən müharibəyə səbəb olur. Nadir güclü qoşunla bir neçə istiqamətdə Osmanlı qoşunları üzərinə hücuma keçir. 1733-cü ilin yanvarında Bağdad ətrafında gedən qızğın döyüşlərdə Nadir xanın sərkərdəlik qabiliyyəti, cəsarəti öz təsirini göstərir. Osmanlılar fevralda döyüşü dayandırırlar. Osmanlı ordusunun komandanı Əhməd Paşa sülh müqaviləsi bağlamağa razı olur. Bağdad müqaviləsinin şərtinə görə Osmanlılar son ildə tutduqları bütün torpaqları qaytaracağını öhdəsinə götürür və buna qismən əməl edir. Bir qədər sonra Azərbaycanın cənubunda hərbi əməliyyatlar dayandırılır və Osmanlı hərbi birləşmələri buradan çıxarılır. Şirvanda da Osmanlı hökmranlığına son qoyulur. Surxay xan qaçır. 1734-cü ilin sonunda Şamaxını tutan Nadir xan şəhəri dağıdır, əhalisini isə Ağsuya köçürüb adını Yeni Şamaxı qoyur. Şamaxıdan sonra Nadir xanın ordusu Surxay xanın gizləndiyi Qazıqumuxa doğru hərəkət edir. Bunu eşidən Surxay xan qaçmaqla canını qutara bilir. Nadir xan öz ordusunu Gəncə istiqamətinə yönəldərək şəhəri mühasirəyə alır. Canlı qüvvə və hərbi sursatla təmin olunmuş Osmanlı və Kırım türklərinin birləşmiş qüvvələri ciddi müqavimət göstərirlər. Mühasirə 4 aydan artıq davam edir. Nadir, Xəzəryanlı torpaqları rusların əlində qoyub qərbə doğru hərəkəti düzgün hesab eləmir. Bu məqsədlə, əvvəlcə rus ordusunun bu yerlərdən çıxması tələbini irəli sürür. 1735-ci il martın 21-də Gəncə yaxınlığında Rusiya dövləti ilə Səfəvilər arasında müqavilə bağlanır. Müqavilənin şərtinə əsasən rus qoşunu Xəzəryanı əraziləri tərk edir. Nadir xan Xəzəryanı vilayətləri azad etdikdən sonra Osmanlıların Cənubi Qafqazdan çıxarılması ilə məşğul olur. Bunun üçün Gəncə qalası yaxınlığında kiçik bir dəstə qoyub qoşunu qərbə tərəf çəkir. 1735-ci ilin iyununda Üçməzin yaxınlığında Səfəvi və Osmanlı qoşunu arasında baş verən döyüş Nadir xanın tam qələbəsi ilə nəticələnir. Sultanın əmri ilə Osmanlı qoşunu Azərbaycan sərhədlərindən geri çağırılır. Beləliklə, 1735-ci ilin sonunda Osmanlılar Cənubi Qafqazı tamamilə tərk edirlər. Səfəvi dövlətinin ərazi bütövlüyü təmin olunur.